Uyu gözlərimin bəbəklərində. Gəl sığın qoynuma, bir sığal çəkim. İpək tellərinə od nəfəsimlə, sənə layla deyim, nazını çəkim, oxşaya-oxşaya, bülbül səsimlə. Uyu, rahat uyu, uyu əzizim, uyu gözlərimin bəbəklərində, soyuqdan, istidən qorusun deyə, üstünü qoyursun kipriklərim də. Uyusan qoynumda səhərə kimi, rahat, rahat dincəl, al sən yuxunu. Mən də uyuyaraq səhərə kimi, alım gül ətirli sənin qoxunu. Sən səhər yuxudan oyanan zaman, boylan bu aləmə mənim gözümdən, ürəyim od tutub hey yanan zaman, gözlərimə baxım sənin gözündən. Səhər güllər şehə bələnən kimi, hər gün gül ətrinə bələsən məni, sevgilim, ölmərəm, 100 il yaşaram. Hər səhər sevginə bələsən məni. Hər səhər sevginə bələsən məni. Bələsən məni.